Bir kvadratı cəmi 1153 manata. Hər vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz. Qanuni iki otaqlı, yenicə təmirdən çıxmış bir mənzildir dəyərli izləyicilərimiz. Hər vaxtınız xeyir olsun. Mənzilimizin qonaq otağıdır. Ümumi sahəsi 73 kvadrat metrdir təmirdən sonra. Mənzildə yaşayış olunmayıb. Qonaq otağımız keçid eləyək mənzilimizin giriş hissəsinə. Giriş qapımızdır, geniş ölçüdə holumuz. Burada yerləşir mənzilin ümumi sanitar qovşağı. Zövqlə təmir olmuş bir mənzildir. Xırdalanda mərkəzi yola tam yaxın ərazidə yerləşir. 5 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir. Mənzilimizin yataq otağı. Burada yerləşir mənzilimizin mətbəxi. Geniş ölçüdə mətbəximiz, qanuni iki otaqlı bir mənzildir. Eyvana da çıxışımız var. Mətbəxin də eyvana çıxışımız var. Qaz, su, işıq tam olaraq fasiləsizdir. Kermaqentralın hər bir hissəsi istipoldur. 73 kvadrat 83 min manata Xırdalanda mərkəzi hissədə tam yaxın ərazidədir. Bir mənzil, ikinci bir mənzil yoxdur. Dəyərli izləyicilərimiz, bu fürsətdən yararlanın. Bugünlük bu qədər. Sağ olun.